Assalamu alaykum. Mənim ismim Şirəli Abləd. Mən 2015-ci il 11-ci ayın 15-i Türkiyəyə gəldim. Kəlgəndən kiyin 2016-cı ili 8-ci ayıqçə aidliklərlə alaqıb doğan. Onun dən kiyin aidliklərdən, asasiyyətdən alaqam üzülüb gətdi. 2018-ci ilin kəlgən çağda mən başqa yollar arqalıq Abdüvili Abləd, minin akam Abdüvili Abləd. Bu akam minki 10 neçə yıllıq kesilib getkərliğini anladım. Neyin səbəbdən ikərliğini mən bilməyəmən. Akam normal bir ticaretçi. Cəmiyyətdə yüzünün ticaretini xüşüqən normal bir ticaretçi. Bunun işqandaq qanun xilab qılmış yox. Hazır Dəsləbdə akamını caza lagırga tərbiyyələş namıda ək etkərliğini anlıqan. Kiyin bu kislik etkərliğini 2018-ci ilə xəbər tapdım, 10-cu ilini yuqrə kislik etkərliğini. Cinayət yox qalətdə Xitay hükümeti hazır bizim uyğurlarımızı qanunsuz alətdə xalqanca kisim hüküm qılıb, biz uyğurlarını yoxduş, planını iş qaşırmaqda. Bunu əmimiz xəbərlərini bilvətimiz. Mən müşu akam doğrusu da qovalıq verməm.